Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Qəzza zolağı ilə Misir arasındakı Rəfah keçid məntəqəsi yenidən açılıb. Global Info az xəbər verir ki, məntəqənin açılmasından sonra Qəzzadan təxliyə edilən ilk qrupun Misirə çatdığı bildirilir. Məlumata görə, yerli vaxtla saat 10:00-dan 14:00-a qədər ərzaqların çatdırılması və əhalinin təxliyəsi üçün Cəbəliyə bölgəsində humanitar məqsədlərlə hərbi əməliyyatlar müvəqqəti olaraq dayandırılacaq.